Distant təhsilin yaratdığı boşluqlardan da danışacağıq. Bununla bağlı sizin də üzləşdiyiniz problem varsa səsləndirməyə hazırıq. Yazın gəlsin. Amma hələlik biz universitetlərdəki vəziyyətlə maraqlanmışıq. Baxaq, məzun olublar, amma deyirlər ki, yaxşı təhsil ala bilməyiblər. Distant, məhz distant təhsil. Bəli, məzun olublar, amma praktiki yəni, nəticələri yoxdur. Onsuz praktiki... da, əyani təhsildə belə praktika ilə bağlı bəli, müəyyən bəli, çətinliklər bəli. Var idi. İndi daha qabarıq özünü göstər. Və onlar da iş tapmaqda çətinlik çəkirlər, təbii ki. Baxaq. Baxaq. Qəhrəmanımız Jalə Hüseynova da universitetdən onlayn məzun olan tələbələrdəndir. Jalə deyir ki, distant təhsil çoxluq tələbələr kimi onun üçün də ürək açan deyildi. Hazırda universiteti bitirən bir çox tələbələr distant təhsil səbəbindən iş tapmaqda çətinlik çəkir. Mənim kimi onlayn universiteti bitirmiş tələbələr iş tapmaqda çox çətinliklər çəkirlər. Universitetlərdə elə fənlər var idi ki, ixtisasca olaraq onlar praktika tələb eləyirdilər. Həm mən oxuduğum məsələn jurnalistika ixtisasında bizim elə fənlərimiz var idi ki, bizdə praktika keçməli Amma təəssüflər olsun, biz sırf pandemiyaya görə və həmçinin distant təhsilə görə biz o dərsləri kompüterin arxasında keçməli olduq. Ekspert Kamran Əsədov bildirir ki, bu vəziyyət xüsusən tibb və texniki ixtisaslarda təhsil alan tələbələrə mane olur. İstər ali, istər orta ixtisas təhsil müəssisələrinin məzunlarının pandemiya dövründə təhsil aldığını nəzərə alaraq, onların diplomlarına xüsusi bir qeyd yazılmalıdır ki, bu şəxs pandemiya dövründə təhsil alıb. Bu ona görə lazımdır ki, təhsil alan şəxsin təbii ki, əmək bazarında tələb olunan bilik və bacarıqlara yiyələnməməsi onun işə götürən tərəfindən məhdudiyyətlə qarşılaşmasın. Çünki işə götürənlər bir çox hallarda tam tədris proqramını yükləyirlər. Yalnız müəyyən laboratoriya fənləri daha çox təşkil edən kurslarda, ixtisaslarda biz şahid olduq ki, təcrübə keçirilir. Amma qeyri laboratoriya ixtisasları olan ixtisaslara təhsil alan tələbələrin isə təcrübə keçmək imkanları olmadı. Və bilirsiniz ki, müvafiq olaraq istər dövlət, istərsə də özəl müəssisələrdə işçi işə götürüldüyü zaman ondan müvafiq təcrübə tələb olunur. Elçin əfəndi deyir ki, müvafiq şirkət rəhbərləri də bu işdə maraqlı olmalıdır. Onlar bilirlər ki, ölkəmizdə pandemiya ilə əlaqədar olaraq dərslər uzatan idarə etməsində təşkil olundu. Müvafiq olaraq ən azı təcrübə müddəti ayrılmalıdır. 2 həftəlik və ya da 1 aylıq. 1 ay müddətində təcrübə keçən hər hansı bir şəxs, əgər onların verdiyi normativlərə riayət edə bilirsə, ötəsindən gələ bilirsə, o zaman onların işlə təmin olunması üçün müvafiq göstəriş verilə bilər. Nəzər alsaq ki, ali və orta ixtisas təhsil müəssisələrinin son kursunda yalnız və yalnız təhsil alanlar ümumi nəzər məlumatlar əldə edirlər və ikinci semestrdən sonra tamamilə praktik məşğullarla məşğul olurlar, diplom və da ki, digər buraxılış işlərinin yazılması ilə məşğul olurlar. Bu, bir mənalı şəkildə onların işlə təminatına məhdudiyyət yaratmamalıdır. Mənim ətrafımda bir çox tanış var ki, onlar sırf universitetləri onlayn bitirdikləri üçün iş tapmaqda bəzi çətinliklər çəkirlər. Onlar istədiyi işə müraciət eləyəndə iş rəhbərləri onlardan sırf praktikanı tələb eləyirlər. Məsəl üçün, mənim kimi jurnalistika ixtisasını bitirmiş tələbələr. Müvafiq olaraq işlə təmin olunmaları üçün və yaxud da təcrübə keçmələri üçün dövlət tərəfindən müvafiq layihələr irəli sürülməlidir. Eyni zamanda Təhsil Nazirliyi bu məsələdə daha çox diqqət olmalıdır, həssas yanaşmalıdır. Ən yaxşı, optimal variant burada ötən il imtihan vermiş sonuncu kurs tələbələri. Yaxşı olar ki, onların dövlət qurumlarında, eyni zamanda dövlətə bağlı olan şirkətlərdə müvafiq təcrübə keçmələrinə imkan yaradılsın.